Sumqayıt şəhər icra hakimiyyəti xüsusi təyinatlı nit qüsurlu 40 saylı lisan körpələr evi uşaq bağçasında Əlvida bağça adlı tədbir keçirilib. Həmişə nizam intizamı, səliqə səhmanı ilə seçilən bu bağça bu gündə öz çıxışları, rəqsləri, şeirləri ilə hamını heyrətləndirdi. Bağçanın tərbiyəçilərinin təlim tərbiyəsi uşaqların uğurlu çıxışlarından bəlli olurdu. İnsan əlləri ilə Xəzərin sahilində şərviz böyüməkdə inkişaf etməkdədir. Sumqayıt bağçaları üzrə metodist Aynur Şirinova, bağçanın direktoru Nazilə Cəlilova, valideynlər, bir sözlə hər kəs tədbiri çox maraqla izləyirdi. Bağçalar üzrə metodist Aynur Şirinova çıxış edərək onları təbrik etdi və qeyd etdi ki, bugün təhsilimizin, mədəniyyətimizin öndə olmasının bir daha şahidi olduq. Direktor Nazilə Cəlilova bugünkü toplantıya görə tərbiyəçilərə və körpə fidanlara dərin təşəkkürünü bildirdi. Sonda körpələrimizə maraqlı sürpriz olaraq hədiyyələr və diplomlar təqdim olundu. Körpələrimizin sevincinə sevinc qatan bu hədiyyələr bağça rəhbərliyi tərəfindən təqdim olunmuşdu. Körpə fidanlarımız bağçaya əlvida deyərək bağçanın sonuncu zəngini səsləndirdilər. Cəmilə Nəsirqızı, Mahir Ağazadə, Dünya TV.